musiqi sədaları altında Bakı vaxtı ilə xoş gördüm sizə, əziz tamaşaçılar. Bugün fərqli Bakı vaxtı ilə görəcəksiniz. Mənə elə gəlir ki, elə bir mühtəşəm qonağı təqdim etmişik ki, sizə bugün. Doğrudan da ekranların qarşısından heç ayrılmayacaqsınız. Ritm bir dünyadır. Ritm bir fəlsəfədir. O fəlsəfənin sehrinə düşən tamaşaçı, inanmıram, o sehirdən nə zamansa canını qutara bilsin. Bu bir musiqi dünyasıdır. Diqqət ekrana. Zərb alətlərinin mahir ifaçısı Eyvaz Rızayev 1967-ci ildə Sumqayıtda dünyaya göz açıb. 20 nömrəli orta məktəbdə təhsil alan balaca Eyvaz paralel olaraq musiqi ilə də məşğul olmağa başlayır. O, 1983-cü ildə Oxu Tar müsabiqəsinin qalibi olur və beləliklə xalq artisti İslam Rızayevin ansambluna dəvət alır. Elə həmin ildən peşəkar səhniyə addım atan musiqiçi Azərbaycan Konsert Birliyinin xətti ilə dünyanın bir çox xarici ölkələrində səfərlərdə olur. 1999-cu ildə rəhbəri olduğu Odlar Yurdu ansamblını yaradan sənətkar təmənnasız olaraq dövlət tədbirlərində çıxış edir. Eyvaz Rızayev 2001-ci ildən SSR xalq artisti Zeynəb Xanlarovanın şəxsi dəvəti ilə onun rəhbərlik etdiyi dövlət ansamblında fəaliyyət göstərməyə başlayır. Həmin ansamblı ilə birlikdə Azərbaycanı bir çox ölkələrdə təmsil edən sənətkar 2012-ci ildə əməkdar artist fəxri adına layiq görülür. Azərbaycan musiqi mədəniyyətini, ritmlərini müasir tamaşaçıya təqdim edən, onu yaşadan peşəkar əllər müəllifi, sənətkar Eyvaz Rızayev bu gün də sənət fəaliyyətini davam etdirməkdədir. Beləliklə, məlumunuz oldu ki, bizim qonağımız Eyvaz Rızayevdir, Respublikamızın əməkdar artisti. Eyvaz müəllim, xoş gəlmişsiniz. Təşəkkürlər. Çox maraqlı bir veriliş olacaq, çünki zamanda da tərəf müqabili kimi olmuşuz, siz də veriliş aparmışsınız. Amma mən irəlilən dəqiqələrdə buna əminliklə deyə bilərəm ki, kaş bütün tamaşaçılar, Bakı vaxtı ilə tamaşaçıları bu studiyada olsunlar. Olaydılar. O canlı sehri özləri hiss edirdilər. Bir daha xoş gəlmişsiniz. Çoxdan ki planımız idi, biraz pandemiya ortalığa girdi, biraz müharibə şəraitində olduq, şükür bugün əminamanlıqdır. Bu münasibətə sizi də təbrik edirəm, çünki birinci Qarabağ müharibəsinin dövründə, ikinci Qarabağ müharibəsinin dövründə həm də bir çox hərbi hissələrimizə konsertləriniz olub. Bu da sizin yaxşı mənada bir incisənət əskəri kimi, komandiri kimi qatqınızdır bu şəraitdə olan dövran üçün. Bir daha xoş gəlmişsiniz, buyurun. Təşəkkür edirik. İlk öncə mən tamaşaçılarımızı salamlayıram. Sənətçini, sənətkarı saxlayan tamaşaçıdır. Doğrudur. Və sizə öz təşəkkürümü bildirirəm. Minnətdaram ki, baxımlı, gözəl verilişə. Siz inanın ki, sizin xəbəriniz yoxdur, amma adlarını çəkməyəcəm. Elə bir məsul adamlar baxır ki, verilişə. Ona görə ki, burada biri-birindən gözəl sənətkarlar, biri-birindən əsasən də o arxivdən ki, çıxardı bu gözəl sənətkarları, alətçiləri ki, təqdim edirsiniz tamaşaçılara. Mən özüm də bu tamaşaçıyam, bu verilişin tamaşaçıyam, baxıram və bütün bu auraya görə, bütün bu gördüyünüz işlərə görə sizə minnətdaram. Təşəkkür edirəm sizə. Eyvaz mən, bir daha xoş gəlmişsiniz. Mənə çox maraqlıdır. Balaca bir uşaq, 8 yaşında. İndi uşaqlar, biraz bu dövrdəki uşaqlar daha çox bilgilidirlər. İnternet dövründə yaşayırıq, sosial mövqeyi tərəfində yaşayırıq. Və indiki 6, 7, 8, 9, 10 yaşında uşaqlar daha diriş başı olur və daha dünya görüşləri böyük olur. Amma bizim dövrümüzdə, sizin dövrümüzdə 8 yaşında uşaq doğrudan da çox körpədir. Çünki sadəcə təhsil görür və sadəcə ev görür. O vaxtı əyləncə də bizim üçün idman idi. Yəni, indiki dövrdəki kompüterlər falan bunlar yox idi. O balaca uşağın ritma həvəsi olması və o ritmdan yaşamağa başlaması nədən başladı? Ailədə mi musiqiçilər var idi? Yoxsa uşaq yenə dediyim ki, bundan öncə sehrə mi düşdü? Ümumiyyətlə, uşaqlıq xatirələrinizdən danışarız. Çox sağ olun, təşəkkür edirəm gözəl suala görə. Ümumiyyətlə, musiqi hər bir insanın Allah tərəfindən yaxşı musiqi, yaxşı sənətkarlardan gedir söhbət. Qanında olmalıdır, uşaqlıqdan qanında olur. Bir Allahın bəxşeyişidir. Və ondan əlavə bizi Sumqayıtda, ümumiyyətlə, haradasa tanıyırlarsa da, musiqisi ailəsi kimi tanıyırlar, ritm. Qardaşlarım da, bacım da, qardaşım balalar da, hamısı ritmə bağlıdır. Yəni, mən də o vaxtlar qoşun ağraya böyük bir həvəs yarandı.
kızım nasıl olmayarak öyle bir defeli götürdüm. Bizde 6-8 ritmi deyirlər de. Onu ifa edəndən sonra həmişə də o vaxtı mağar toyları var idi də, məhlələrdə qururdular. Həmişə gedərdim nağara çalanlara baxardım. Həmişə çəkirdi məni. Başqa alət maraqlandırmırdı, ancaq ritm çəkirdi. Baxırdım həsrətlə. Özü uşaqlıqda mən tançabalini oynayan olmuşam. Nə rəqsə getməmişəm, nə bir dərs almamışam. Sadəcə özümlə rəqsdə oynayırdım uşaq vaxtı mağar toylarında. Hamı əl çalırdı, pul qosurdular cibimə. Mən balaca uşaq idim. Belə-belə evdə də böyük qardaşlarım ritm ifaçıları idi. Yəni musiqi məktəbinə daxil oldum, nağara kursuna. Və nağara kursunda oxuyarkən eyni zamanda qoşunağara da ifa edirdim. O vaxtlar toylar şənbə bazar olardı. Yəni birinci, ikinci gün toylar olmazdı. Aşıqlar gələrdi dalımıza, evdən mən aparırdılar. Onda qızdırma qoşunağara idi. Yəni indiki şəraitdəki qoşunağara deyildi. Peç aparırdıq özümüzlə, 4 günç. Ona da gücüm çatmırdı. Qoşunağaranı aparırdım, peçə apara bilmirdim. Kimsə kömək edirdi və yaxud gedib təzdən gəlirdim. Qızdırırdıq yarım saatdan bir, çalırdım. Qızdırırdıq, çalırdım. Cılız bir uşaq idim, cılız. 9-10 yaşlarında. Çalırdım, yorulurdum, yorulanda götürürdüm, təzdən qızdırırdım. Aşıq qışqırırdı üstümə, ey, ifa elə. Dedim, yo, yo, soyuyub. Amma yorulurdum da, uşaq idim. Qızdırırdım bir də. Bax, elə elə nağara kursunu qutardı. Sonra Səştad ikinci ilə qədər qoşunağara ifa eləyə, həm də nağara. Həm də nağara kimi tanımır. Nağara çünki hər adam ifa eləyə bilmirdi. Qəbul eləmirdilər daha doğrusu. İstər toyda, istər konsertlərdə, istər hansısa bir tədbirdə. Həştad ikiyə qədər qoşunağara ifa eləyirdim. Bir də ekstrin oldu ki, böyük qardaşım onda İslam əlimin ansamında işləyirdi əlim əlim. Deməli, elə oldu ki, ekstrinli bu gedəsi olmadı, xəstələndi. Yəni bizim də ansamblında payeskası, mən hələ o ansamblın üzvü deyiləm. Sadəcə olaraq onu əvəz etmək üçün məni məsləhət gördülər. İslam müəllimə dedilər ki, mənim də 14 yaşım var, 15 yaşın içindəyəm. Məsləhət gördülər ki, bəs Eyvaz geçsin. Dedilər, eyb yoxdur, bitər, geçsin də. Mən heç kim bilmir, nağara necə çalıram, nə tər musiqiçiyəm. 14-15 yaşında o vaxt hamısı da maşallah bir göz muskantlar. Nəsə qismət oldu. Qardaşımın yerinə getdim. Getdim Qarabağa, o vaxtı maestra, Allah rəhmət eləsin, Niyazi. İslam müəllimin ansamblını aparırdı. Öncədən kapella çıxırdı konsertə, sonra isə ansambl. İndi təsəvvür edin, görün kimlər gedir Qarabağa. Yaqub Məmmədov, Qulu Əsgərov, Sabir Mirzəyev, İslam müəllimin özü, Yaqut Babayeva, Zöhrə Abdullayeva. Sonra cavanlardan rəhmətli Məhəbbət Kazımov, Mayıs Məmmədov, sonra Qəndab Quliyevə. Təsəvvür edin, bu cürlə müğənnilərlə. Sizin 15 yaşınız. Mənim də 15 yaşım, təcrübəm yox. Ansamblda bir ansambldır ki, o vaxtı yadınıza gələr. 2 dənə instrumental ansambl var idi. Biri Gülarə xanımın idi. Bəli, Gülarə Əliyev. Biri də İslam müəllimin idi. Qalanı isə xalq çalğı alətləri yedirdi. Humayn idi, Xatirə idi, Əhməd Bakıxanov idi. Onlara belə götürək, senzura görə icazə yox idi də hər müğənnini götürmək. Yəni onların oxuyurdu Gülağa və yaxud Yaqub Məmmədov muğam axşamlarına zadınlar. Amma instrumental ansambl olduğumuza görə İslam müəllim Allah rəhmət eləsin, çox bir dahi bir sənətkar idi və böyük də ürəyi var idi. Hansı bir istedad olurdusa onu qəbul edirdi. Qəbul edirdi. Bəli, qismət oldu, getdim, amma ki, düşdüm dəryaya. Burada kimlər var? Burada Şəmsi kimi qarmon çalan var, Firuz Əliyev kimi tar çalan var, Munis Şərifov kimi kəmança ifaçısı var, Elman kimi piyanist var, Nazım kimi akardiyon çalan var, Əlikiram kimi klarinet çalan var. Ay Allah, mən hara düşmüşəm, necə bunu ifa eləyəcəm? Haradasa 15-ə yaxın xanəndə müğənnilərdir. Təcrübə də yox. Dişimi dişimə sıxmışam, Şəmsi nə edeyim, Şəmsi mənə yaxın otur, sənin işin yoxdur, mən deyəcəm. Nəysə, Qarabağın bütün, demək olar ki, Ağdam, Bərdə, Ağcabədir, Tərtər, bir də Xan kəndində, futbol meydançasında konsert verirdi. Rəhmətli Səxavət də oradaydı, Allah rəhmət eləsin. Deməli, axırıncı konserti verirdik Şuşada, Cıdır düzündə. Kapella çıxırdı, sonra biz. Deməli, bu konsertdə
Şəmsi ilə vilayət mənə dəstək oldular. Həmin konserti yola verir, yaxşı mənada. Gələndən sonra mən oldum Oxtar müsabiqəsinin laureatı 83-cü ildə. Onda da juri bizim böyük professorumuz Əlbaba Məmmədov, bir də İslam müəllim idi. Elə sözünüzü bu şirin yerində sizi dayandırıram, üzr istəyərik. 1983-cü ildə peşəkar səhnəyə ilk addımının gözəl ifadan sonra davam edəcək. Buyurun, səhnə sizin də gözəl bir ifa alır. Mənim gözüm üstə. Thank you.
Bakı Vaxt Televizyonunun baş sponsoru Final Mətbəx yağlardır. Süd qoxulu Final Mətbəx yağı hər evdə olmalıdır. Çünki doğrudan da ləzizdir, həm də xeyirlidir. Xanımlar, əgər ən yaxşı təamları siz pişirmək istəyirsinizsə, evinizdə yalnız Final Mətbəx yağı olmalıdır. Təşəkkür edirəm sponsorumuza. Qızartmaq üçün eyni, qovurmaq üçün eyni. Varsa Final Mətbəx yağı, süfrənizin gözü aydın. Artıq bütün yeməkləriniz bol südlü Final Mətbəx yağı ilə bişəcək. Eyvaz müəllim, gəlin 1983-cü ildə ilk dəfə peşəkar səhnəyə addım atdınız. Bəli. Necə baş verdi bu? Bəli, laureat olandan sonra məsləhət oldu ki, İslam müəllim qardaşıma dedi ki, bəs o ansamblə gəlsin. Gəldim ansamblə, baxdılar, bir də yoxladılar və qəbul olundum. Qəbul olundum. Neçə yaşınız var idi onda? 15. Böyük sənətkarlarla 45-dən çox müğənnilər. Maşallah. Bəli, xanəndələr. Bəyək sadaladım, Yaqub Məmmədov, Qulu Əsgərov, Sabir Novruzov, Sara xanım. Bir uşağın belə artıq peşəkar səhnəyə addımlaması, bu nəhənglərlə bərabər çalışması, təhsiliniz başa düşürəm, gedirdi paralel olaraq. Bəs indiki dövrdə olsaydı, Eyvaz müəllim, o uşaqlıq dövründəki kimi riski gözə alardı mı? Valla o vaxtı bilsiniz, məndə o qədər həvəs var idi, həm də canımda qorxu var idi. Bilsiniz, bu da Allahın bir taliyidir, qismətidir ki, 14-15 yaşında sən gəlib düşəsən elə bir virtuozların arasına. Mən qorxumdan üçüncü rədə otururdum ki, həqiqətən, elə dəramətlər çalırdılar, elə rənglər çalırdılar, mən indi həmin rəngləri öz ansamblimə öyrədirəm. Bugünkü gündə hələ də indiki gör, neçə il bundan qabağın ifalarıdır ki, hansı ki, bugünkü gündə də qəbul olunur. Və ondan əlavə, o cürlə xanəndələri muğam axşamına çıxırdıq, sonra az konsertdə işləyən vaxtlarımızda konsertlər verirdik, gündə 4 dəfə, 5 dəfə həmin ansamblilə, həmin müğənnilərlə. Bir il, iki il, axırı ki, gördüm ki, birinci rəddə otururam. Az konsert dediniz, az konsert sizə nə verdi, nə xatırladı soğuqda? Az konsert 84-cü ildə qəbul oldum ora, bir də Filarmoniyada dəvətlə mənəli, yəni ki, dəvətli belə deyək. O vaxtı Pırlaşon edirdilər, Filarmoniyada da işləyirdik, yəni ayda bir 12-dən, 14-dən konsert verirdik, solno müğənnilərin, xanəndələrin konsertlərin. Və az konsertdə də qəbul olmam ki, yəni az konsertin əliyindən xarici ölkələrə getdim. Allah İldirim əlimə can sağlığı versin, indi də durur. Onu salamlayıram, bəli, böyük insan idi. Deməli, burdan artıq dünya çapına açılan bir pəncərə oldu. Bəli, həm xarici ölkələr, həm də ki, böyük-böyük arenalı konsertlər və eyni zamanda hər bir rayona, ayda bir rayona 12 gün, 14 gün plan, dövlətin planını verməliydik. Bəli, eyni zamanda ansamblda bir neçə müğənnilərlə və həmin rayonun kəndlərində konsertlər verirdik. Və eyni zamanda, bilirsiniz, bir cavankən Azərbaycanı gəzdim, bir neçə xarici ölkələrdə oldum və böyük sənətkarlarla işlədim, yəni beyin yüküm düzgün yükləndi. Bak, dediniz indi ki, az konsertin bərabər dünyaya pəncərə açıldı. İndi mən, məsəl üçün, tanıdıqca, biz araşdırdıqca görürəm ki, hər halda ki, elə gənckən sizin dünya ritm yükünüz elə oradan gəlir. Çünki, bak, indi ifa elədiyiniz bundan öncə əsərdə hiss olunur Afrika ritmi. Onu oynayaraqdan elə verirsiniz ki, məsələn, əslində, real həyatda çox ağır, ağır danışan insansız, amma o performansı biz görəndə sanki rəqs edirsiniz elə uşaqlıqdakı kimi və musiqidə başqa xalqlara məxsus olan ritmi Azərbaycan musiqisinə qatqı edə bilirsiniz və bu yad səslənmir. 1999-cu ildə Odlar Yurdu ansambli yaradılır siz tərəfindən və bir çox diplomlar, fəxri fərmanlara layiq olunur. Odlar Yurdu ansambli haqqında xatirlərinizi danışın və bugünkü gündə nə deyə bilərsiniz? Ona qədər sonra bir neçə də ansambllarla işlədim, işləməyinə. 99-cu ildə bəli, Odlar Yurdu ansamblı yaratdım. Həmin ansamblinlə mən Sumqayıt Şəhər Dövlət Tədbirlərini, sonra Müdafiə Nazirliyinin hərbi hissələrini, artıq demək olar ki, 20 ildən çoxdur, 21 ildir. Yəni, olmadığım bölgə yoxdur. Ağdam, Füzuli, Bərdə, Beyləqan, Qazax, Toğuz, Gədəbəy, sonra Ələtdəki hərbi hissələr, Zeynalabdin Tağıyev adına qəsəbədəki olan en sahili hərbi hissələrin. Hamısı orada şəkillərdə yəqin ki,
Artık ikinci pencerede gelir. Ve oradan kazandığımız diplomlar, fəxri fermanlardı ki, bu şəkilini çekmişim de kütləvi şəkildə getirmedim. Sadəcə olaraq, yani sərhəd qoşunlarının hərbi hissələrində, Ədliyyə Nazirliyinin hərbi hissələrində, eyni zamanda Əlil Qadınlar Cəmiyyətinin, Respublika üzrə Əlil Qadınlar Cəmiyyətinin bugünkü gündə bütün tədbirlərində, istər Sumqayıt, istər rayonlarda Məhluqa xanımla bir yerdə işləyirik, hal-hazırda da işləyirik. Həmin Cəmiyyəti Mədəniyyət Departamentinin direktoriyam, özləri veriblər vəsiqəmi. Valla, billah xəbərim olmayıb. Yəni, nə vaxt deyiblər, tədbirlərdən qalmamışam. İdman Gənclər Təşkilatı və Şəhid Ailələri Qarabağ Təşkilatı. Bunların bütün tədbirlərində artıq 21 ildir ki, hara dəvət ediblər, mən təmənnasız getmişim. Və bugün də gedirəm, gedəcəm də. Və onun qiymətində görmüşüm. 2012-ci ildə Cənab Prezidentimiz Allah ona can sağlığı versin, mənə əməkdar artist verdi. 2014-də də orden aldım. Yəni, qiymətləndirildim. Bilirsiniz, əgər bu Respublikada yaşayırıqsa, istər musiqiçi, istər bir qeyri bir sıxçası, haradasa nəyəsə öz sənətimizlə yaramalıyıq. Və həmin Əlillər Qadınlar Cəmiyyətinin o qədər tədbirlərini hava xoşları olsun etdim ki, mənə hətta Aybəniz xanım var, Nəsirova, tək ulduz sənətinin ustasıdır. Mən onlara əlil deməzdim, yəni küsurlu insanlar deyək də, belə deyək. Onların tədbirlərini hamısını eləyirdi, yəni kim nəsə kaleskamı, kim nəsə açkimi, kim nəsə kompüterimi, belə şeylər yəni bəxş eləyirdilər həmin finansından əlaqədar. Və mənə bu kitabı bəxş elədi. Bugünkü bu kitabı, yəni ki, burada bizim gözəl şairlərimiz də mənim haqqımda şeirlər yazırlar. Əməkdar şairimiz var, Qüdrət Müğənni, Asif Asimanlı, Akif Amal, Həsən Hadi. O kitabın içindədir. Mənim bütün sənətim haqqında, bütün orada hansı tədbirlərdə olmuşam, haralarda ansamblumdan xidmət etmişəm, hamısı orada. Bu kitabda da əməyə keçən hər bir, həmin təşkilatçı, həmin yazarların hamısına təşəkkür bildirirəm ki, çünki doğrudan həmin poeziya tərəfindən çox şahəli orada sizi təqdim edir, həm də bütün olan tədbirlərdən maraqlı silsilə şəkillər də var. Elə görkəmli sənətkarlardan, ifaçılardan danışmışkən, Azərbaycan Respublikasının xalq artisti, dünya şöhrətli Zeynəb xanımla yollarınız birləşdi. Və elə bir məqam gəldi ki, siz bərabər çalışdınız. Gənc, mən düşünürəm, gənclərə də hər zaman dəstək verirdi. O sənətinizin keçid yollarını bir az danışın. 2001-ci il idi, bir ticarət mərkəzinin açılışı idi. Orada öz ansamblımdan 20-dən çox müğənni var idi. 20-dən çox, bəli, bu fakt diski də var məndə. 2 gün sonra Allah rəhmət edəsin, böyük sənətkarımız Vəli, xalq artisti, zəng elədi mənə ki, bəs Zeynəb xanım səni görüb efirdə istəyir ki, bizim ansamblda olasın. Dedim, mənim gözüm üstə. Bunun özü bir şöhrətdir, bunun özü bir böyük şeydir ki, Zeynəb xanımı mən zövqünü oxşamışam, xoşuna gəlmişəm. Dedim, bəli, mənim gözüm üstə. Nə vaxt desəz? Dedi, qoyun da məsləhət eləyək, yenə sənə zəng vuracaq. 2 gün sonra noyabrın 3-ü idi. Zəng elədi ki, məşqdi Heydər Əliyev adına sarayda, gəl. Getdim, bir az həyəcanlı idim. Zeynəb xanım ansamblı ömrü boyu əla sənətkarlar olub. Ömrü boyu bütün dünyanı gəzmiş. Zeynəb xanım da ki, mühürün vurmuş dünya şöhrəti bir sənətkardır. Yəni, onun qarşısına getmək, onun ansamblına getmək çox təcrübəli idi mənim üçün. Birdən-birə Rəbbi ki, Allah tərəfindən bir istənilmiş bir şey oldu. Getdim məşqə, gəldi, hətta ilkindən görüşdü, öpüşdü mənlə. Dedi, efirlərdə baxıram sənə, çox xoşuma gəlirsən, çox əladır. Bugündən etibarən olursan bu ansamblın üzvü. Dedim, ay Allah, nə yaxşı, nə gözəl, bu da bir qismətdir. Və mən Zeynəb xanımı həm böyük sənətkar kimi, həm də bir insan kimi ona, mən heç vaxtı haqqını itirmərəm. Nəyə görə? Çünki bu günə qədər o insan mənim həm sənətimə, həm özümə, həmişə qiymət verib. Həmişə qiymət verib və vahid sənətkardır ki, öz alətçilərini hər zaman konsertdə mən Amerika görmüşdüm. Düzün deyək də, yəni ki, yatsam heç yuxuma girməzdi ki, mən gedim Amerika. 2 dəfə Amerikada
konsertler oldu. Bir neçə xarici ölkələrdə oldu. Hər zaman konsertdə mənim solam olanda məni göstərir. Elə gəlin, bax bu məqamı belə canlandıraq. Diqqət ekrana həmən tədbirlərdən görüntü var. Thank you.
Bir daha teşekkür ederim her birinizdeki bir güzel ifanı, güzel performansı bize sergilediniz. Ben doğrudan da bakıram. Kaş doğrudan burada olaydınız ve canlı bu performansı gör. Siz rəqs edir sizi. Ritmi vura vura ben bilmem ne tək çatdırırız. Yaş ben başa çürüyorum. Biz okuyanda rəqs edə bilirik. Milli musiqimizi ərəb ladına çevirə bilirik. Başka ladlara çevirə bilirik. Oynuyoruz. Bu artık bizim canımızda var. Ama bu kadar virtuoz. Zərb alətində həm ifa eləmək, həm alətlə bərabər oynamaq mümkünatsızdır. Doğrudan da həqiqətən, mən düşünürəm ki, fitri istiyadat insanla bərabər dünyaya gəlməlidir. Bizdən ayrılmayın, çox maraqlı yeni ifalarımız olacaq, söhbətlərimiz var. İndi Bakı Vaxtı ilə də reklam zamanıdır. Bakı Vaxtı ilə verilişinin baş sponsoru final mətbəx yağlarıdır. Süd qoxulu final mətbəx yağı hər evdə olmalıdır. Çünki doğrudan da ləzizdir, həm də xeyirlidir. Xanımlar, əgər ən yaxşı təamları siz pişirmək istəyirsinizsə, evinizdə yalnız final mətbəx yağı olmalıdır. Təşəkkür edirəm sponsorumuza. Mətbəx sanki bir həyat. Hazırla sən şirniyat. Artıq bütün yeməkləriniz bol südlü final mətbəx yağı ilə bişəcək. Eyvaz mənim, gəlin 2005-2006-cı ildə Kimyaçılar Sarayına gedək. Səyahət ilə həyatımızın o axışına. 25 il səhnə fəaliyyəti. Bəli, artıq 25 il idi ki, sənətdə idim. Belə qərara gəldi ki, yəni sənətin 25 illik yübləyini keçirək. Və Respublikada mən bir balaca həsəyə çıxım. İşləmədiyim müğənni, işləmədiyim sənətkarlar yoxdur. Avtandır müəllimdən tutmuş, Zakir Mirzəyevdən tutmuş, Ağa Cəbrail müəllimdən tutmuş, Şəmsi Qarmon rəhmətli vilayətdən tutmuş, hətta 5 il dəstə olmuşuq Ağa Cəbrail müəllimdən. Bir gün qayıtdı, dedi ki, Eyvaz, sən bu qoşu nağaranı evə gedəndə ver qonşuya, keç nağaraya, qutar bundan canını. Yəni ki, demək istəyirdi ki, yəni nağaranı yaxşı ifa edirsən, yəni qoşun ağradan çəkin. Sağ olsun. Yəni o idi bir də hakim. Hakim klarnet çalan, dedilər keçin. Hakim mənim də salam deyirəm, gözəl insan. Mən də salam deyirəm, hər birini gözəl sənətkarı. 5 ildə mən də onlardan çox şey öyrəndim. Çox həddindən artıq şey öyrəndim. Hamısı virtuoz muskantlar təsəvvür edirlər. Və o müğənnilər ki var ki, bugünkü gündə hamısı əməkdar xalq artistlərdir. Hamısı ilə işləmişəm, hamısı ilə. Bağa çıxırdım, kalendarım dolurdu. İnanın, 2 gün bəs eləyirdi. Kalendarım dolurdu ki, əcdağının qabağından, yəni oradan rayonlara gedirdikdə, toylara, əcdağının qabağında Əl Bayramlı, Gəncə, nə bilim filan. Qədir Məmmədovdan tutmuş, Balaoğlandan tutmuş, canım sizə desin, Nasib Əli xanımından tutmuş, hamısına can, hamısından işləmişəm. Və qərara gəlindi ki, artıq 25 ili gəl keçirdək. Bir neçə müğənni, dostlarım, hə, konsert proqramını keçirdək, biz də gələcəyik candan başına. Elə də oldu. Elə də oldu, sağ olsunlar. Hər biri, Körün Kərimovadan tutmuş, Nadir Bayramdan tutmuş, Tacir Şahmalıoğlundan tutmuş, Səyyad Əlizadədən, İslam müəllimin özü, onu da Allah rəhmət eləsin, gəldi, xeyir duasını verdi. Sonra alətçilərdən hamı oradaydı, Çox yüksək səviyyədə, yəni qərara gəlindi onların təşəbbüsü ilə, bəli, o 25 illik Kimyaçılar Sarayında. Və tamaşaçılar da ki, yəqin özünüz görmüşsünüz ki, nə qədər, yəni bir dənə yer boş yox idi. Sağ olsunlar Sunqayıt əhalisi ki, yəni qiymət verir mənə, elə indinin özündə də çox istəyirlər, hörmətlə yanaşırlar. Elə siz danışa-danışa kiri pəncərədə tamaşaçılar da görürdü o günlərdən xatirələri. Gəlin diqqət əkrana edə, Şəmsi müəllimin sizin haqqında fikirləri var. Buyurun, baxaq. Yaxşı yadımdadır, 82-ci illər idi. Mən o vaxtlar İslam Rzayevin ansamblında işləyirdim. Biz hər il Qarabağa konsertə gedərdik. Bu konsert nə ilə əlaqədar idi? Dahi Üzeyir Hacıbəyovun anadan olması ilə əlaqədar bayram konserti keçirilirdi orada. Bütün Qarabağın hər yerini gezərdik, hər yerində konsert verərdik və bu sonuncu konsert də Cıdır düzündə, Şuşada Cıdır düzündə olurdu. Bu konsertə də rəhbərliyi maestro Niyazi edirdi. Biz də İslam Rzayevin ansamblı və 15-ə yaxın müğənnilər bizim yola düşməyimizə bir 2 gün qalmış nağara çalanımız Rzayev Əli hansısa səbəblərdən
gedməli olmadı. Onun da gedməməyi ansambl üçün böyük bir zərbə olurdu ki, çünki məşqlər olub. Əli məsləhət gördü ki, mənim qardaşım gəlib konserti yüksək səviyyədə yola verər. Rəhbərlik razılaşdı, bu uşaq gəldi. Bu uşaq gəldi, bu uşağa baxdıq, gördü ki, balaca bir 15 yaşında uşaq. Düzdür, biraz cüssəli uşaq idi. Baksiyora oxşuyurdu. Qoy bir zarafat yanadım onu deyim. Bu uşağın adı Eyvaz idi. Doğrudan da bu 10 gün ərzində yüksək səviyyədə bu konsertləri yola verdi. Hətta onu da deyim ki, sonuncu konsertimiz bayaq qeyd etdiyim kimi Şuşada Cıdır düzündə konsertin bağlanması münasibətilə böyük bir tədbir olurdu. Allah rəhmət etsin, Səxavət Məmmədov, gözəl xanəndəmiz, müğənnimiz konsert bitən kimi yaxınlaşdı, Eyvaza dedi ki, Eyvaz, Əliyə deyərsən ki, daha gəlməsin ansambla, sən elə bizi yaxşı yola verdin. Bu bir zarafat idi. Eyvazın çox gözəl cavan olmağına, belə cavan da dördü, 15 yaşında uşaq idi, belə deyək. Gözəl yoldaşlığı vardı, kiçikli, bacaran bir insandı. Hal-hazırda dünya şöhrətli, hamımızın sevimlisi Zeynəb xanım Xanlarova ilə çalışır. Zeynəb xanımla da hər adamın hünəri deyil çalışmaq, əməkdar artistdir Eyvaz. Ona mən uğurlar arzulayıram, can sağlığı arzulayıram və onun bütün bu nailiyyətlərinə hamı kimi mən də sevinirəm. Şəms, mən bir daha salamlayıram, sağ olsun. Biz onun da haqqında efir tərtib etmişdik. Doğrudan da niyə kövrəldiniz? Uşaqlıq xatirələrindən danışdıq mı, ona görə mi? Amma çox maraqlı fikir danışdı ki, cavan bir oğlan, hətta zarafat elədi, baksiyor oxşu, güssəli idi. Siz gedəndə, yəni, elə bir düşüncə var idi mi ki, üzüm ağ olacaq, qardaşımızın yerinə getmək, o da bir hünər tələb edir. Çünki orada çalışırdı, hamı onu çox istəyirdi və peşəkarlığına da əmin idilər. Mən Şəmsi qardaşıma təşəkkür edirəm. Mən qaytardı, qaytardı o xatirələrə. Həm şərəfli günlər idi, həm də çətin günlər idi, çox çətin idi. Eyvaz müəllim, qardaşınızın getməmək səbəbini istəyirəm biləm. Nə baş vermişdi ki, gedə bilmədi? Xəstələndi. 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 Ona görə gedə bilmədi. Mənə dedi, mən də əvvəl imtina elədim sözüncüzü. O cür nə sənətkarlarla təcrübə yox, necə olacaq, dedi, yola verəcəksən, narahat olma. Qismət oldu, getdim, sağ olsun, Məhəməz Şəmsi qardaşım, rəhmətli vilayət. Dəstək oldular, kömək elədilər. O vaxt da çətin, çox çətin, indiki mahnılar bir az, mən düzgün başa düşün, çox asantlaşıb da, yəni müəyyən qədər. Amma o vaxt da elə bəyəli mahnılar idi, hamısı mənalı, qramutlu mahnılar idi, çətin mahnılar idi. Başlamaq, qutarmaq, kəsmək. Ekip də qramutlu ekip idi. Şəmsi mənə deyirdi, Pürüzə bax, başlayanda. Qutaranda kəsmə yerlərin, qalanı mən sənə deyəcəm. Bax, bu cür nə yola verdi. Qurbanım Allah, qismət oldu, xoşlarına gəldim. Xoşlarına gəldim. Məndə bilsiz bir xüsusiyyət var. Özüm 30 ilə yaxın müəllim işləmişəm. O alətin arxasına keçəndə, o müəllim sinifə girəndə necə ki dəyişilir. Mən o alətin arxasında olanda tam başqa adam oluram. Biz onu görürük və hiss edirik hər dəfə. Başqa. Elə olur ki, görürsünüz konsertdə konsert verildikdən sonra, bir-iki gün sonra görürsə, elə bir dost tanış küçədə görür, deyir, sənə salam verdik, nəcə, salam, elə bilirlər, yəqin hörmətsizliyə eləmişəm. Amma elə deyil, gözüm baxır, amma səni görmürəm. Mən orada alətin arxasında, gözüm baxır, amma görmürəm. Salam vermirəmsə, o ondan deyil, mən artıq oradayam. Siz alətin arxasına keçəndə artıq o alətə dönürsünüz. O istərsəniz, özüm nasıl deyildi. Eyvaz müəllim, çox maraqlıdır. Qardaşınız sonra qayıtdı mı, yoxsa elə siz davam elədiniz? Qardaşım qayıtdı, mən də zərb ifa elədim, dərz zərbi idi onda.
Dərizərdən başladıq. Yəni sizi ansambldan buraxmadılar? Yox, buraxmadılar. Qəbul olun. İslam müəllim özü bəyəndi məni elə həmin konsertdən sonra. Ondan sonradakı o dedim lariyat olandan sonra daha da o plus oldu belə deyək də müsbət. Ondan sonra demək olar ki, İslam müəllim təşəbbüsü ilə dəvət olundum ora. O ansambla və ansamblda uzun illər fəaliyyətim oldu. Rayonları gəzdik, xarici ölkələrdə olduq və eyni zamanda böyük sənətkarlar gördüm, böyük musiqi gördüm, mədəniyyət gördüm, oturmaq, durmaq gördüm. Sırf səhnə başqa şeydir də, sırf səhnə sənətkarı olmaq tam bir abu-havadır. O da mənə qismət oldu 14-15 yaşında. Belə bir, biraz ona görə kövrəldim ki, yəni Şəmsin qardaşım, gözəl sənətkarımız, ona təşəkkür edirəm, buradan salamlayıram onu. Ondan da mən çox şey öyrənmişəm. Yəni, o ansamblın üzvlərindən ümumiyyətlə mən çox şey öyrənmişəm. Çox böyük musiqilər, çətin musiqilər. Siz təsəvvür edin, konserti düşürdük, paylanırdı az konsertdən. Şövkət xanım kimi adamı müşahidə eləmək, çətin musiqilər. Gülağa, Məmmədov kimi adamı. Şövkət xanım bir çox nəhənglərdən işləmişsiniz. Elə Şəmsi müəllim də dediyi kimi. Yenə qayıtlarım Zeynəb xanımla olan günlər bizə və hal-hazırda da çalışırız. Mən onu ilk dəfə Mən bu 20 mayında Allah qoysa artıq elan deləmişəm ki, Bakı vaxtilə verilişimi bağlayacağım və bu 7 illik fəaliyyətimdə bir dənə arzum olubdur, hələ ki, o Çin olmayıbdur. Yəni, buradan inşallah bilirəm sizin efirinizə baxacaq. Mən çox istəyərdim efirlərimizin birini dahi xanım sənətkarımıza həsr edəm. Zeynəb xanımın özü haqqında eləyən bir Bakı vaxtilə verilişi inşallah. Mən nəyə vurgulamaq istəyirəm? Siz qeyd etdiniz özünüz ki, ansambl saxlamaq çətindir. İlk dəfə eyni qeymdə, ilk dəfə gözəl və ağır musiqili proqramlardan çıxış eləyən bir qadın, indi hal-hazırda bizim sənətkarımızdır, xanım ifaçısı üçün çox böyük yükdür. Yəni, 20-30 nəfər kişi xeylağını özü musiqidən bilənlərdən onları bəyənir, dəvət edir. Sizin özünüzü də ifanızı bəyənib, dəyərləndirib və dəvət edib. Onlardan bərabər çalışmaq çətindir. Amma ümumiyyətlə, Zeynəb xanım necə insandır? Öz musiqiçilərinə qarşı musiqi də necə insandır? Real həyatı bilirəm, hamınız ailəvi dostunuz, çünki haftanda mənim də çox danışıb, onun haqqında da efir tərtib eləyəndə. Mənə maraqlıdır, sənət baxımından, məhz sənətə, bir gənc sənətçi gəlir, cavanlığına baxmayaraq, Zeynəb xanım necə qarşılayır onu? Siz gəldiniz onun ansamblinə və başladınız çalışmağa, özü məşqə direkt gəldiniz, dəvət aldınız ki, məşqdi gəl. Necə oldu bax o tanışdığınız, sonra illər boyu necə çalışdınız? 2001-ci ilin noyabrın 3-dən bir qeyd elədim. Mən Zeynəb xanım bilirsiniz nətərdir. Çox yüksək səviyyədə dünya görüşdüm bir xanımdır. Bu aydın məsələdir. Dünyanı 3 dəfə, 4 dəfə gəzib bu insan. Yəni, bilirsiniz sənətkarlarımızdan o vaxt, Allah rəhmət eləsin, Rəşid Bebidov, Müslüm Məqamayev və xalq. Onların ifadəsiz kimi Zeynəb xanımız durur, Allah ona uzun ömür can sağlığı versin. Yenə deyirəm, onun haqqını mən heç vaxt itirmərəm, onun əziyyəti mənim üstümdə böyük olub, bugünkü gündə də var və insan kimi də çox sadə. Bəyək fasilədə fikir verdim, Allah sizə can sağlığı versin, o qadrları görəndə elə şeylər yadıma düşür. Uşaqlara dediniz, çörək yiyin, gəlin çörək yiyin. Bax, o da, inanın, məşqin ortasında sürücüyə deyir ki, uşaqlara yemək almışsan da, Tez get, yemək al, gəl, qışqırır hətta üstündə. Və yaxud giyimlər budur mu? Giyimlər nətərdir, bax, payəskəyə çıxırıq. Deməli, Amerikaya gedirik, birinci səfərimizdir. Bu, ayrı qırmızı bir şablon deyilən yeri vardı, oradan keçməlidir. Biz isə bu biri tərəfdən kollektivinə. O dedi, yox, ansamblim harada, mən də orada. Ansamblim bir yerdə. İnanın ki, həm ana, həm bacı, həm xanım, həm müqənni, bax, belə bir insandır, sadə bir insandır, çox həddindən artıq deyən, gülən, necə sənət adamı da necə olar. Mən buradan Zeynəb xanım salam deyirəm. Mən də salam verirəm Zeynəb xanım, öpürəm, barımı basıram. Fəxrimizdir. Sizə belə bir şey deyim. Xalqımızın fəxridir. Siz də şükürlər olsun ki, o xanımın əməyinin qarşılığını verirsiniz. Çünki biz Bakı vaxtı ilə yarandan bəri bir 6-7 ansambl dəyişmişəm. Hələ ki, Faikil dayanıb. Bərk bir qala kimi. Onu hər musiqiçi də anlamır. Salistinin olan hörmətini. Siz qarşısını vermişsiniz. O da böyüklük dediyiniz kimi analıq, bacılıq eləyib, böyüklük eləyib. Və oradan da
deyirəm bunu hər zaman. İki dənə sözüm var bu verilişdə. Bir sənətkar haqqında bir efir saatini yəni tamamlamaq qeyri-mümkündür. 50 illik məsəl üçün peşəkar səhnəni bir saatə mən necə sığdırım? Və bir məqam var. İnsan dünyaya gələndə ondan sənətkar ola bilər. Amma insan kimi dolma o Allahın vergisidir. Evet. Zeynəb xanım həm sənətkardır, həm də gözəl insandır. O, Allah o ki verginin ikisini də verib. Olub, nə qədər insanlara fəxri adlar verdirib, nə qədər insanlara hər tərəfli istəyir maddi cəhətdən, istəyir mənəvi cəhətdən. Tuballa, bu faktdır. Bunu itirmək olmaz, haqqı itirmək olmaz. Mənim özüm, Faik qardaşım bilir, Sumqayıt musiqiçilərin 70%-ini mənim yanımda yetişiblər. İstər klarnet ifaçısı, istər qarmon, istər kitara, qoşunara ifaçıları, istər sintez ifaçıları, müğənnilər. Və bu siz dediyiniz sualın nə olduğunu mən gözəl başa düşürəm. Nə mənada? O insanların içindən, yəni qanan da olub, qanmayan da olub, haqqı itirən də olub, haqqı itirməyən də olub. Mən də, ya bilim, Allah bilsin, özü bilsin, mən elədiyimi eləmişəm. Heç vaxt iqayis musiqisi olmamışam. Əgər görmüşəmsə, bir yaxşı nağara çalan ifa edirsə, mən ona oturub ürəklə qulaq asmışam. Bizdə də həm ifaçılardan, Bakı Vaxt ilə veriş istehsal eləyib, onları tanıdıb. Bir çox ifaçılarımız var, elə Murat Laçından tutmuş. 7-8 nəfərin adını çəkə bilərəm bu il ərzində kimə dəstək durmuş. Eyni zamanda da musiqiçilər. Çox tanınmayan gənc ifaçılar olub. Alətçilər olub, gəliblər buradan tanıdım. Müqar mənim tələbəmdir. Maşallah, dediniz. Müqardan əlavə, Müqar yaşında, Müqardan böyük, Müqardan kiçik tələbələrim olub. Hətta mənim tələbəmin biri musiqi texnikumda dərs deyir. Sonra 5 nömrəli Fikrət Əmirov adına, sonra 3 nömrəli musiqi məktəbində. Bəli, hələ ondan dərs deməyənlər də hamısı maşallah mümkündə çörək qazanırlar. Maşallah. Mənim olardı, məsələn, 12 tələbəm, Müqar bilir. Bir də nağara çalanlar ansamblında mən rəhbərliyə edirdim. 4 müəllim işləyirdik. Onların içində nağara ansamblını mən yaratmışdım. Vüqar da orada uzun illər ifa edibdi. Deməli, 12-14 belə tələbələrim olurdu. Öbürü müəllimlərin olurdu 30-35. Mən gəlirdi, Vüqar bilirdi. Vüqarın atasıyla yaxınlaşanda mənə o vaxtı dedi, bəs istəyirəm, uşağın həvəsi var da, nağara. Dedim, qoy bir ay mənə vaxt ver. Mən baxım uşağa, mən sənə hə yoxun deyəcəm. Əgər alınacaqsa, 5 il bu uşağın bura gəlib dəyməyi, getməyi dəysin. Yox, alınmayacaqsa, o 5 ildə ola bilər o uşaq başqa bir sənətə yiyələnər. Yəni, Vüqarın simasında elə tələbələrim hamısı, maşallah, bugünkü gündə deyərdim ki, 14-dündən biri ya ikisi alınmayıb. Qalan hamısı, maşallah, bugün çörək qazanırlar. Bu da pedagoji fəaliyyətiniz haqqında xəbər verir. Amma pedagoji fəaliyyətindən də başqa, möhtəşəm insana çalışmalarınızdan da başqa, siz aktor kimi də fəaliyyət göstərmirsiniz. Belə deyək, insanlar sizin simanızı filmdə də görür. Cavad xan filmində o haqda bir az danışaq. Müreddin Mehtiqanlı. Çox maraqlı oldu. Ona qədər seriallara da dəvət almışam, qardaşlardır, müəyyən seriallardır, dəvət almışam. Amma ki, Cavad xan kinosu bizim tarixi, əsri kinomuzdur. Yəni, Rövşən Almuradlı tərəfindən dəvət aldım və orada bir maraqlı bir ideya oldu Rozu xanım. Sərdar müəllim bəstəkarımız, böyük bəstəkarımız. Yəni, bütün o kinoda gedən musiqi fəaliyyəti hamısı ona bağlı idi. Və üç gün ondan qabaq, dəvətdən qabaq. Mən baxdım Rus kanallarının birində, deməli, köçəri yallısı gedir. Mənfur qonşularımız, deməli, Naxçıvanlılar kimi qol-qola giriblər, köçəri yallısını oynayırlar. Və altdan yazılıb ki, Armiyansk Taniç köçəri. Dəli oldum da. Necə yana Armiyansk Taniç köçəri? Bu köçəri yallısı Naxçıvanın 72-dən çox yallısı var. Ən qocaman yallılarından biridir. Və gəldim, zəng elədim Sərdar müəllimə. Dedim, Sərdar müəllim, belə bir şey var, bəyək baxmışam, ərtə-ərtə verə. Dedi, gəl sabah kinostudiyada söhbət edək. Bəli, durdum, getdim kinostudiyaya, gördüm elə, həmən şey də oradadır, bizim Almuradlı, Rövşən müəllim. Oturduq, məsləhət elədik, dedim, hal qəziyə belə. Dedi, onsuz da bizə bir yallı lazım idi. Amma köhnə yallı da, 1200-1300-cü illəri təsvir eləməlidir. Araşdırdınız, gördünüz ki, tarixin uyğun gəlir. Doğrudan da düz gəlir, tarix mövcuddur, düz gəlir. Və həmin ideyə qəbul olundu və
Bugünkü gündə Cavad xan kinosunda həm aktyor kimi, həm musiqiçi kimi və eyni zamanda bizim gözəl sənətkarımız Şirzad Zurna ifaçısı. Onunla burada zaps elədik. Bütün orada olan barabanlar hamısı mən ifa eləmişəm. Sonra da Kəmin Köçəri yavrusun Cavad xan oğlunun toyu Zakatalada çəkiliş oldu. Və Şəkidə çəkiliş oldu, bəyənildi və tarixə düşdü. Sınandım da bir sözlə. Gəlin o sınandığınız aktyorluq peşəsinə meyilli olduğunuz filmdən bir parça izləyək. Çox maraqlıdır ki, 54 illik ömrün 40 ilini demək olar ki, səhnəyə həsr eləmişsiniz. Onun o 40 illik ömrün bir qismi Zeynəb xanımdan keçib, bir qismi gənc olaraq İslam Rzayevdən keçib və doğrudan da Azərbaycan mədəni irsinə görə nağara zərb alətlərində bir çox gördüm ki, yeniliklər eləmişsiniz birinci ifamızda. Biz sizinlə telefonla danışanda, biz sizinlə tanış idim, amma yaxından tanış olanda zaten tamaşaçılar da bilir, mənim ətrafımda olan kollektivimiz də bilir ki, mən kimisə sevirəmsə, sevirəm, sevmirəmsə yox. Biz sizinlə danışanda siz o qədər faktlar, əsaslanmış faktlar mənə təqdim elədiniz. Mən dedim, hə, yox, bu insan haqqında niyə də eləmək? Necə ki, Şəms müəllimi Qarmon ifaçımızı tamaşaçılara təqdim elədik keçən illərim. Hər kəs dedi ki, sən Şəmsi müəllimi haradan tapmışsan? Biz elə bilirdi, o yoxdur. Yəni, bir çox daha yaşlı nəsil. Dedim, yox. Deməli, bu verilişəsində elə sizin kimi insanlara xidmət eləməlidir. Yenidən bizim xatirimizə sizi salmalıdır. Bizim xatirimizdə varsınız, amma tamaşaçıların xatirində salmalıdır. Bu 40 illik sənət yolunda. Zaten bu 40 ili mən bir efirə sığdıra bilmərim. Gəli 40 gün, 40 gecə bəlkə də efir eləsim, yenə də az olar. Bu 40 illik sənət yolunda. Hansı məqamlar daha zəif olub, Eyvaz onları öz yaradıcılığına silmək istəyərdim? Hansı məqamlar daha normal olub onun gözü ilə və hansı məqamlar daha yüksək qiymətləndirilməli idi? Bax, varmı elə bir bölgü? Hər bir sənətçinin içində elə bir bölgü var. Varmı elə bölgünüz öz ürəyinizdə? Bu 40 ilə nəzər salanda? Var, var. Elə bölgülər var. Şübhəsiz ki, 40 il az vaxt deyil. Bu gün ömrüdür. Elə olub, bilirsiniz, sənətin özünüz bilirsiniz də çətinlikləri də var. Çox çətinlikləri var. Nə qədər bardurlar aşmalısan, nə qədər qəlblər sındırırlar. Sən də sındırmalısan qalmaq üçün? Valla, çalışmışam, yox. Mən amma bilirəm ki, zamanında elə... Siz elə bir insanla rastlaşırsan ki, məcbursan onu etməyə, amma mən çalışmışam qəlb sındırmayın. Bir də xəyanət etməmişəm, heç vaxt yoldaşa, dosta. Yəni, bütün Azərbaycanın o popülər müğənləri gözəl bilirlər, qəşəng tanıyırlar. Hamısı da gələndə, toyda da, konsertlərdə də, inanın, elə olur ki, efirdə çaşırlar, gəlib görüşüb öpüşürlər. Efiri saxlayırlar ki, efir deyə, burada görüşüb öpüşmək olur. Sağ olsunlar. Yəni, bayaq bir gözəl söz işlətdiniz, dediniz ki, sənətlə bahəm insanlıq olmalıdır. Ömürdür də bir dəfə yaşayırıq. İnsan ömrü azdır. Yatmaqla, obçisinə, obçisinə götürəndə 40-50 il yaşayır ya yaşamır. Yəni, bu az ömürdə, az ömürdə. Sənət mənim aləmində həmişə ansamblimada deyiləm, ikinci növbədədir. Birinci, qabiliyyət olmalıdır, mədəniyyət olmalıdır, səliqə səhman olmalıdır, geyim-gecim olmalıdır səhnədə. Sonra gəlir sənət, bəli, təqdimat, bəli. Sonra gəlir sənət. Sənət çünki sənin əlindədir. Onu göstərəcəksən. Nəyim var, odur, göstərək, amma... Eyvaz müəllimin çox yaxşı bir fikir olmuşdu biz reklam arasında danışdıq. Deyir, yaradıcı insan öz 1-3 dəqiqə, 5 dəqiqə alıb yarım saatli bir proqramını təqdim etməlidir. Onu yaşayıb, yaşadıb verməlidir ki, yaxşı mənada o ifanı təqdim eləsin, satsın. Tamaşaçıya satmalıdır. Yəni, bu da bizim borcumuz əslində, sənət insanların borcudur. İnsan, məsəl ki, mən sizə baxıram. Biri var, siz ritmi vurasınız. Kim baxar?
Ama siz o 3 dakikada, 5 dakikada ele elirsiniz ki vallahi bizim belişte böyle el sallayıp oynamak yoktu. Alacı olsamız durup oynardık. Siz her bir sənətkar, stil müğənni, stil aletçi, adi bir incə sənət institutuna və yaxud konservatoriyaya qəbul olanda səhnə mədəniyyəti deyilmiş. Qabiliyyətdən imtihan verir. Bəli, verir. Yəni nəyə görə əməkdar artist verirlər? Xalq artisti verirlər. Verərdilər əməkdar nağara çalan, əməkdar oxuyan. O artist sözü. Siz nəyi tamamlayır? Yəni səhnədə artistlik olmalıdır. Bir haşiyə qayıdım, çox üzr istəyirəm. Deməli 83-cü ildə Nasbəri xanım gəldi ansamblə. Oxudu. Oxudu. Sonra mənim dedi qızım yaxşı oxuyursan amma o dağlar deyəndə dağları göstər, çiçəklər deyəndə çiçəkləri göstər. Yəni hərəkət olmalıdır, artistik şeylər olmalıdır. İndi maşallah Nasbəri xanım çökür dağlar. Zeynəb xanım atı belə yeri gəlmişkən də o səhnə performansını ilk dəfə. Bəli, yəni bugünkü gündə hər bir sənətkar, hər bir sənətçi qabiliyyətdən imtihan verəndə artistlikdən imtihan verir. O səhnədə əgər sənətim varsa, yəni mən də görə-görə gəlmişəm. Də İslam müəllim kimi, Zeynəb xanım kimi, sonra orada olan virtuoz sənətkarlardan öyrənmişəm. Mən özümdən öyrənməmişəm, mən də baxıb götürmüşəm. Otur yerində qızıl xırdala, mümkün deyil. Amma istər-istəməz ki, o ifa ilə artistliyində olanda, o tamaşaçı artıq fikrini çartlaya bilirsən. Həm də göz oxşuyur. Həm də göz oxşuyur. İstər istəməz. Yəni, bugünkü gündə artistliyin olmalıdır səhnədə. Mütləq olmalıdır. İstir alətindən asılı olmayaraq, müğənliyindən hamısına aiddir. Hər bir sənətə aiddir ki, yəni artistlik olmalıdır ki, yəni o tamaşaçı səndən zövq ala bilsin. Və eyni zamanda, bayaq dediniz ki, o çətin günlər, mən uşaq idim. Deməli, o vaxtı katib gedirdi də, icra başçıları sonradan oldu. Mən Sabahat Ünləmindən danışıram. 80-81-ci illərdən Sumqayıt şəhəri üzrə nağara çalanlar, alətçilər, ümumiyyətlə, şəhər birinciliyi idi. Elə oldu ki, 4 dənə nağara ifaçısı var idi. Onların ikisi qaldı, axırıncı turlarda. Axıra ikimiz qaldıq. Adını çəkmirəm, ehtiyac yoxdur. O da dostumuz, yenə də əlaqəmiz var. Elə oldu ki, yuxarıdan bunun adamı olduğuna görə birinci yeri verdilər buna. Amma həqiqətən də mən ondan üstün idim. Yəni, hamı bəyənirdi. Özü də o vaxtı bir nağara yox. Yuxarı bilir, ansamblda mən onu düzəltmişdim. 4 dənə nağarada ifa edirdi. 4 dənə nağarada. Hamı da bəyənmişdi, Bakıdan gələn jurilərdə hamısı. Sadəcə o tərəfdən mənə üstümdən xət çəkildi. İnanın ki, elə bir ki, dünyanı əməlimdən aldılar. Elə bir ki, həyatım pozuldu. Uşaq kimi, elə uşaq idim də, uşaq kimi deyəndə ki, açdadım ağlamağa. O qədər ağladım, ağladım, ağladım. Nə olsun? Ağlamaq kimi. Qəlbimi sındırdılar. Sonra qismət oldu ki, gəldik bu yerlər, qismət elədi Allah Taala, gəldik böyük-böyük muskantlarla işlədik. Çox maraqlıdır ki, belə çox nadir hallarda belə etiraf edirəm. Baxmayaraq, indi ödən reklam arası dayanırıq, biz söhbət edirik. Çox pozitiv insansınız, çox zarafatçılı insan. Amma pozitiv şən olduğunuz qədər də kövrək insansınız. Çox o türklərdir, yufqa ürək, çox nazik gəlirsiniz. Artıq sona doğru gəlirik. Mən sizə təşəkkür edirəm. Amma bir dənə sualım var ki, mən onu verməsəm, demək olar ki, bu efiri sizin öncə dediyiniz kimi boşda geçsin. Eyvaz müəllim öz həyatında ritmi nəyinə tutur, nəyə köklənir, o nədə görür ritmin anlamını? Ürəyimdə görürəm, ürəyimdə görürəm, yaxşı sənətkarlarda görürəm, yaxşı musiqiçilərdə görürəm, yaxşı musiqiçi olanda, yanında görəndə onlarda görürəm, o ritmi görürəm, hiss edirəm və onlarla ifa eləmək mənim üçün böyük bir həyatdır, böyük bir yaşamdır. Dediniz ki, ürəyinizdə görürsünüz ritmi. Bə zamanı ritmini tuta bilirsinizmi? Deyərdim, tam yox. Tam yox. Zamanı ritmi tam yox. Çalışıram amma. Çalışıram ki, tutum. Amma tam mümkün deyil. Tutmaq olmur. İstəsən də, istəməsən də tutmaq olmur. Mən sizə arzum var. Siz doğrudan da hər şeyin yaxşısına layiq olan bir sənətkarsınız və düşünürəm ki, ritm elə sizin həyatınızdır.
Həmi o ritmi zamanla bağlaya da bilərsiniz, bağlamaya da bilərsiniz. Harada var sizdə ritm, sizlə bərabərdə doğrudan da. Hər bir sahədə bizim musiqiçilərə də bu aiddir. Hər zaman müzakirə edirik. İstəyir klarinet aləti olsun, istəyir ifaçı olsun, istəyir fortepiano olsun. Hər bir musiqi və incisənət sahəsinin qolu və janrı ritmə bağlıdır. Rəqs də ritmə bağlıdır, aktyorluq tembrə də ritmə bağlıdır. Ona görə də doğrudan da mən sizə bu ritmlə necə ki ayaqlaşırsınız, sonuna qədər ritmlə getməyə arzulayıram. Sənin hədiyəniz var bizə. Təqdim eləsinə görə nə hədiyəsidir? Bizim dostumuz var, İmam müəllim. Siniyat mağazasının müdürüdür. O sizi çox istəyir. Təşəkkür edirəm. Həqiqətən də çox istəyir. Bu verilişin tamaşaçısıdır, daimi tamaşaçısıdır. Və mənə dedi ki, xahiş edirəm bu tortu Rozi xanıma hədiyə eləyərsiniz. Təşəkkür edirəm. Ağzınız şirin olsun. Ağzınız şirin olsun, muş olsun. Çox sağ olun. Mən təşəkkür edirəm ki, doğrudan da hər zaman tamaşaçılar ATV-nin həm müdiriyyətinin otağına, həm də bizə qapıya gələn məktubların sayı hesabı yoxdur. İzoya bir dəfə 42 səhifəlik məktub yazmışdılar. Bakı vaxtı ilə haqqında, tərif haqqında ki, Rozi xanıma bu sözü çatdırın. Və doğrudan da müdiriyyətə də sağ olsunlar. Deyirəm ki, Azər müəllim bizə bu şəraiti yaradır və hər dəfə deyir, qızım, məktubların yığılıb gəlin aparın. Yəni, doğrudan da görəm ki, bizə tək sosial mövqə tərəfindən yox, məsələ dədə-baba qaydasından məktub şəkildə də müraciət edir. Mən həmən dostumuza təşəkkür bildirəm ki, elə zövqə sahibdir və sağ olsun ki, bizi düşünüb. Mən sizə təşəkkür edirəm. İnşallah ki, biz yenə görüşərik. İnşallah bizim səfərlərimiz olar. Bundan öncə zarafat edirəm ki, bir mənlə də işləməmişsiniz. İnşallah çalışarıq da. İnşallah. Bakı vaxtında sizinlə ayrılacağım. Son sözlərinizi buyurun, tamaşaçılarımıza ərmağan edin. Tamaşaçılarımıza təşəkkür edirəm ki, bu saat yarım, iki saatda əyləşdilər, qulaq astılar. Öz qiymətlərin yanı verəcəklər. Və burada sizə təşəkkür edirəm. Bayaq qeyd elədim, yenə də deyirəm, bu çox böyük verilişdir, inanın, çətindir, amma şərəflidir, inanın, çox çətindir. Çətinliyi mən bilirəm, mənim özüm də 4 il, 3 ay veriliş aparmışam. Veriliş necə olmalıdır, nətər olmalıdır, indiki təlabat tam başqa cürədir. Amma sizdə böyük-böyük sənətkarları, məndən də böyük sənətkarları dəvət edirsiniz, onu tamaşaçıya çatdırırsınız, valla balaca işdir, qoyun tamaşaçılarımız bilsin, qunanan da olsun. Düzdür, kifayət qədər tamaşaçınız var, inanın, baxırlar, çox belə zövq alırlar, yaşayırlar bu verilişlə. Bütün bunlara görə, bu gözəl auraya görə, bu gözəl ansambla görə, sizə bu dekorasiyaya görə sizə təşəkkürümü bildirəm. Allah sizə uzun ömür versin. Mən təşəkkür edirəm sizə. Çox böyük işdir, valla çox böyük işdir. Bugünkü gündə demək olar ki, alətçilər yada düşmür. Az çıxılırlar, amma bir şeyə haşiyə çıxım, Zöhran Məmmədov var, Azərbaycan Respublikasının deməli Çingiz Mehdiyevdən sonra ən yeni ifanı o gətirib. Bunu bütün Azərbaycan nağara çalanları etiraf edə bilər. Ən gözəl nağara çalanları, zərq çalanları. Biz hamımız ondan bəhr eləmişik. İndi birazdan ifa elədiyim musiqi də onun adına bağlıdır, Zöhra abi. Özü də orada iştirak eləyib. Yəni, ondan biz bəhr eləmişik. Və çox maraqlıdır ki, həm siz ona ithaf etmişsiniz və bizim dostu instrumental ansambl zərq ifaçısı Zöhra Məmmədov da bugün sizinlə bərabər qonaq gəlib. Doğrudan da mən sizə təşəkkür edirəm ki, belə musiqiçilərdən çalışırsınız. Zöhrəb də sağ olsun ki, bugün bizimlə bərabər oldu. Zöhrəb mənlə 9 il, 10 ildən çox yanımda olub. Yəni, Gürcüstandan belə gəzdirmişəm. Azərbaycanın da ki, bütün rayonlarımda olub Zöhrəb mənlə. Gözəl sənətkardır, gözəl yoldaşdır. Bir kəlmə dedim. Dedi, mənim gözüm üstə. Hər şey bir tərəfə qalsın, bugün gözəl efirimiz oldu, sizə təşəkkür edirəm. Və Bakı vaxtına sizinlə ayrılıram ki, gələn həftə görüşmək ümidi, amma hal-hazırda möhtəşəm bir ifa gələcək. We'll be right back.
Bakı Vaxt Televizyonunun baş sponsoru Final Mətbəx yağlarıdır. Süd qoxulu Final Mətbəx yağı hər evdə olmalıdır. Çünki doğrudan da ləzizdir, həm də xeyirlidir. Xanımlar, əgər ən yaxşı təamları siz pişirmək istəyirsinizsə, evinizdə yalnız Final Mətbəx yağı olmalıdır. Təşəkkür edirəm sponsorumuza. Odur yeməklə şahı. Yeməkləriniz bol südlü final mətbəx yağı ilə bişəcək. Roseland Gülüm Ağalasına təşəkkür edirəm ki, hər zaman studiyamızı çiçəklərdən tərtib edir. Xanım qonaqlarımızı çiçəklər göndərir. Ona görə də əziz bəylər, əgər xanımları sevindirmək istəyirsə, onda Roseland-ə gedir. Bakı Vaxt Televizyonu haqqında ən son yenilikləri bilmək istəyirsə, məhz Axşam Az saytını tez-tez varaqlayın. Zəhra xanım, sizə təşəkkür edirəm ki, hər zaman ən isti yeniliklərimizi məhz siz verirsiniz.